Tepinözü gelecek hal olandan sonra, tepinözü gelecek hal olandan sonra, tepinözü gelecek hal olandan sonra, ne var dimege hal olandan sonra, bunlar benimle haçan merceler, bunlar benimle de haçan merceler, kitap yazar sonra gider derceler, bilmiyorum neyini yiyecek serçeler, burada kara kartal olandan sonra, burada kara kartal olandan sonra. Kartal bilər kimdir mal pələngi, kartal bilər kimdir sənət pələngi, parça parça fal fal olandan sonra, parça parça fal fal olandan sonra. Əl məni öpərsən sonra qozaqlayarsan, həzəl şərik gəzib soraqlayarsan, Rəşad dağlı o bəmdə ağlayarsan, bir dən kər xurustal olandan sonra, bir kəllə xurustal olandan sonra. Bülbülədən bir dən çıxdı söz deyən, Məştağada emal olandan sonra, Məştağada emal olandan sonra, Təbin özü gələcək hal olandan sonra. Bu şairlərin biri söz tapmayın, bir bələ qırışmal olandan sonra, bir bələ qırışmal olandan sonra. Rəşad otur basməginən farsajı, var ağa Mirzənin məndə makyajı, var ağa Mirzənin məndə makyajı, nə olsun ağanın 30 ildir stajı, apar tulla maqqal olandan sonra, apar tulla maqqal olandan sonra. Pis gedir artıq bunun dərd işləri, toyun əla gedir bu çəkilişləri, ağa Mirzənin xov gedir işləri, iqtidar istiqsal olandan sonra, iqtidar istiqlal olandan sonra, iqtidar istiqlal olandan sonra, iqtidar istiqlal olandan sonra. Özüm əlim bağlaram, pərvuz budur ürək gedib doğraram, ətlərini xırda xırda doğraram, qaşıq bıçaq çəngəl olandan sonra, qaşıq bıçaq çəngəl ol. Sən gəl də otur işlərimiz. Çəngəl axtarmadı, seçmedi, mən kimi cahillik edib içmedi, dediğin söz hafiyəyə keçmedi, ged yanaqların al olandan sonra, ged yanaqların al olandan sonra. Görür ağanı cəmahatın gözləri, mən deyərəm təsdiq edər özləri, ağa bilecek ki keçmiyir sözləri, toydan çıxıb izzal olandan sonra, toydan çıxıb izzal olandan sonra. İzzal olandan sonra, izzal söz var. 60 yaşı var. İzzal olandan sonra. Sen gel söz var. Pulu karışlayın, daxıl niye lazım? Hayata bakmak pahıl niye lazım? 500 eşladı, 5 kızıl niye lazım? Mən kimi imperial olandan sonra, mən kimi imperial olandan sonra. Biz ne desek düz deyirik meyxana, salmışıq isə izləyirik meyxana, Pərviz ələ ki biz deyirik meyxana, tolla bunları pamal olandan sonra, at bunları pamal olandan sonra, pamal da pamal. Kardeşim pamal dögü, pamal dögü sizsən, pamal dögü. Hələ də işləm. Zalla sport, zal təşrar da öldü. Dəyimə bunlar meyxanlardan sonra. Hey! Ben düşə bilmərəm sənin oyunuva, qurbanlıq adı qoymuşam qoynuva, Orxan təkrarı alarsan boynuva, gözlün altta fingal olandan sonra. Gəlib düşməlisən mənim oyunuma, dur cinan bir atıl cinan qoynuma, mən günahımı alaram boynuma, haradasa bir misqal olandan sonra, haradasa bir misqal olandan sonra. Cəhdələ yol verməyəsən nöqsana, neçə şair oturmuşuz yan yana, neçə şair oturmuşuz yan yana, xalqa verər şehir qəzəl meyxana, sənətkar universal olandan sonra, sənətkar universal olandan sonra. Təm gözəl bu arzularımı diliyirəm, o bir komandanı əzəb çiliyirəm, bafşəyə əzəb edirəm, təkrar eləyirəm, Sibutvuz afazdal olandan sonra, Sibutvuz afazdal olandan sonra, Sibutvuz afazdal olandan sonra, Sibut. Mən nə hürmüşəm, nə də ki qapmışam, çöreklərimi təndirimə yapmışam, bu vaxtacan çox atları çapmışam, sənə də çapmışam.
çap çekem nal olandan sonra bilirəm. Meyxananı sən ölü bunlar düz tapar. Meyxananı sən ölü bunlar düz tapar. Qola mirsə burda qoyar düz tapar. Bu qafiyeyi özüm ölüm söz tapar. Bu qafiyeyi özüm ölüm söz tapar. Mən bilirəm onu hələ pərviz tapar. Üçüncü kvartal olandan sonra. Üçüncü kvartal olandan sonra. Pərviz dura. Ne var demeye var olandan sonra. Ya bu Elşendi başında vardır taçı. Danışığı da neyse görsənir açı. Tapıcağam hardadır metanet bacı. Mənim kimi rəmmal olandan sonra. Mənim kimi rəmmal olandan sonra. Rəmlatan. Heç kim təkrarlamaq istəmir. Ne var olandan sonra.